Milli Kitab sərgisində həm yeni, həm də ikinci əl kitabların satışı həyata keçirilir. Rəflərdə Azərbaycan, Rus, İngilis dillərində müxtəlif mövzuları əhatə edən nəşr nümunələri yer alıb. Sərgidə 50 bindən çox kitab satışı həyata keçirilir. Həmin kitablarda 30%-dən 70%-ə qədər endirim edilir. Hətta bəzi kitab evləri var ki, həmin vəsaitə şəhid ailələrinə xərcləyəcək. Məktəblər və tədris müəssisələri də bura gələcəklər, universitetlər gələcəklər, müəllimlər, tələbələr və bir əyani dərs kimi onlar öz tələbələri ilə birlikdə müəllimlər burada deməli iştirak edəcəklər. Burada çoxlu könüllü qruplar var. Gənclər təşkilatlarından, məktəblərin son sinifləri müraciət edirlər. Sevindirir ki, artıq Azərbaycanda kitablar hazırlanır, nəşr olunur və kitablar satılır, onların satılması üçün bu sayaq şərait yaradılır. Və kitablar da ola bilir və o kitabı gözləyən oxucular da var. Onun əsas məsələ onları birləşdirməkdir. Əgər istənilən bir insana məcbur edib hər hansı bir kitabın 20-30 səhifəsini oxusan, mütləq o məcbur olacaq ki, o kitabı axıra qədər oxusun. Sonra o məcbur olacaq ki, o müəllifi oxusun. Kitabda müəllif olaraq adım Seyidli Ülviyə gedir. İlk dəfə qatılıram, bura müəllif olaraq qatılıram. Hər zaman oxucu olaraq, alıcı olaraq qatılırdım. Maraq çox yüksək səviyyədədir. Tərgin 2 günlərindən buradayıq və ayın 10-una qədər burada olacaq. 3000-ə yaxın kitabını iştirak edirik və hər gün yenilənir stoklarımız. Endirimlərimiz 20%-dən 90%-ə qədər başlayır. Və kitab olan hər bir oxucumuza endirim kartı əlavə hədiyyədir. Şansı ki, Instagramda ona əlavə endirimlər olunur. Sərgidə hər kəsin büdcəsinə uyğun kitablar satılır. Ümumilikdə 50-yə yaxın təşkilat və fiziki şəxs iştirak edir. Çox maraqlıdır, həm də kitab sevərlər üçün çox gözəl bir fürsətdir. Belə sərgilərin olması gənc nəsil üçün olduqca faydalıdır deyə düşünürəm. Qiymətlər necədir? Qiymətlər münasibdir. Kitab almışsınız sizədir? Hələ ki, xeyir, baxıram. Sərgidə kitab satışı ilə bərabər rəssamların, musiqiçilərin də əsərləri təqdim olunur. Hətta bəzi fiziki məhdudiyyətli şəxslər də öz əl işlərini burada sata bilirlər. Sabunlarda əl düzəlmiş sabunlardır, ətri qoxusularındandır. Bunlar sabunlar, produksiyalar, dekor üçündür, hədiyə üçündür. Necə gedir satış, maraqlananlar varmı? Bəli, satış qəşəng gedir. Bakı İdman Sarayında təşkil edilən sərgi oktyabrın 10-una kimi davam edəcək. Layihənin bölgələrdə də həyata keçirilməsi nəzərdə tutulur. Aysiman Aslanova, Fərid Ələkbərli, Tele Səhər.